Bərdər rayonunun Güloğlular kəndində bazar ərazisində mağazada yanğın baş verib. Bu barədə Fövqəladə Hallar Nazirliyinin qaynar telefon xəttinə məlumat daxil olan an dərhal Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri baş verən yanğın ərazisinə cəlb olunub. Görülmüş operativ tədbirlər sayəsində yanğının daha geniş əraziyə yayılmasının qarşısı alınıb və yanğın tam söndürülüb. Qeyd edim ki, yanğının mürəkkəbliyi nəzərə alınaraq, yanğınla mübarizə məqsədi ilə Bərdə rayon yanğından mühafizə hissəsi ilə yanaşı, Yevlax, Ağdam, Tərtər və Ağcabədi rayonlarının yanğından mühafizə hissələrinin də müvafiq qüvvələri əraziyə cəlb olunub.